Rusiya prezidenti Vladimir Putin Ukrayna ilə münaqişəyə son qoymaq üçün şərtlərini açıqlayıb. Rusiya lideri bu barədə Xarici İşlər Nazirliyinin rəhbərliyi ilə görüşündə məlumat verib. O, Qərbin Rusiya aktivlərindən əldə olunan gəlirin Kiyevə verilməsini uğurluq adlandırıb və bunun cəzasız qalmayacağını bildirib. Vladimir Putin Ukraynada hərbi əməliyyatların dayandırılması üçün şərtlər açıqlayıb. Bildirib ki, Ukrayna qoşunları inzibati sərhədlər daxilində Donetsk, Lugansk, Xerson və Zaporojye vilayətlərinin ərazilərindən tamamilə çıxarılmalıdır. Bu istiqamətdə real addımlar atılmağa başlanılarsa və Kiyev NATO üzvlüyündən imtina etmək planlarını açıqlayan kimi Rusiya atəşkəs elan edərək danışıqların başlanılmasına göstəriş verəcək. Onun sözlərinə görə təklifin mahiyyəti müvəqqəti barışıq deyil. Söhbət münaqişənin dondurulmasından yox, başa çatmasından gedir. Ukraynskiy vayska должны быть Ukrayna qoşunları Donetsk, Lugansk, Xerson və Zaporojye vilayətlərinin inzibati sərhədləri daxilindən tamamilə çıxarılmalıdır. Kiyev belə bir qərara hazır olduğunu desə və bu bölgələrdən qoşunlarını real çıxarılmasına başlayarsa, həmçinin NATO-ya daxil olmaq planlarından imtina barədə rəsmi məlumat verən kimi biz dərhal atəşi dayandırmaq və danışıqlara başlamaq əmrini verəcəyik. Kiyev və Qərb bu təklifdən imtina edərlərsə, qan tökülməsinin davam etməsinə görə siyasi və mənəvi məsuliyyəti məhz onun daşıyır. Putin həmçinin Avrasiyada yeni təhlükəsizlik sistemi yaradılmasını təklif edib. Bildirib ki, bunun üçün qarşılıqlı təminatların geniş müzakirəsinə başlamaq tələb olunur. Putin MDB ölkələrinin Şanxay Əməkdaşlıq Təşkilatı və BRICS üzrə tərəfdaşları dialoqa dəvət edərək çox qütüblü dünyada beynəlxalq münasibətlərə dair birgə sənəd qəbul olduğunu xatırladıb. Bildirib ki, iştirakçılar danışıqların BMT-də ciddi şəkildə inkişaf etdirilməsində maraqlıdırlar. Biz hesab edirik ki, Avrasiyada kollektiv təhlükəsizliyin iki tərəfli və çox tərəfli təminatlarının yeni sisteminin geniş müzakirəsinə başlamağın vaxtı çatıb. Eyni zamanda gələcəkdə Avrasiya regionunda xarici qüvvələrin hərbi mövcudluğunun tədricən azaldılması istiqamətində işləmək lazımdır. Gələcək təhlükəsizlik arxitekturasının onun yaradılmasında iştirak etmək istəyən bütün Avrasiya ölkələri üçün açıq olmasından çıxış etmək vacibdir. Bu hamıya, həmçinin Avropa və NATO ölkələrinə də aiddir. Biz eyni qitədə yaşayırıq. Nə olursa olsun, coğrafiyanı dəyişə bilmərik. Biz bu və ya digər şəkildə birgə yaşamalı və işləməliyik. Yeri gəlmişkən, Putin Rusiyanın qərbdəki aktivlərinin dondurulmasının cəzasız qalmayacağını da bildirib. Bunu etməklə qərbin özünün yaratdığı sistemi məhv etdiyi açıqlayıb. Qərb ölkələri hazırda Rusiyanın aktivlərinin və valyuta ehtiyatlarının bir hissəsini dondurub və onları tamamilə mənimsəmək üçün indi hansısa hüquqi baza üzərində düşünürlər. Amma bütün hilələrə baxmayaraq, oğurluq oğurluqdur və cəzasız qalmayacaq. Rusiya aktivlərini oğurlamaqla onlar yaratdıqları və uzun 10 illiklər ərzində rifahlarını təmin edən və qazandıqlarından daha çox istehlak etməyə imkan verən sistemin məhvi üçün daha bir addım atacaqlar. Rusiya prezidenti xəbərdarlıq edib ki, əgər Avropa dünyanın mərkəzlərindən biri kimi mövcudluğunu davam etdirmək niyyətindədirsə, o zaman Rusiya ilə yaxşı münasibətdə olmalıdır və Moskva buna hazırdır.